Asan xidmətin səyyar qrupları Ağstafadadır. Xidmətin əməkdaşları Cənubi Qafqaz boru kəmərinin genişləndirilməsi layihəsi ilə əlaqədar rayonun 11 kəndində qeydiyyat işlərinə başlayıb. Müasir avadanlıqlarla təchiz edilən Asan avtobusu bu dəfə Ağstafa sakinlərinə xidmət edir. Rayonun Cənubi Qafqaz boru kəmərinin keçəcəyi yaşayış məntəqələrində daha dəqiq desək 11 kəndində əhalinin torpaq sahələri və digər daşınmaz əmlak üzərində hüquqları sənədləşdirilir. Səyyar xidmət kətlərdə aparılır, vətəndaşlarla görüş keçirilir, sənədləşməsində bağlı vətəndaşların sənədləri yığılır və köməklik göstərilir. Vətəndaşların hər birinin iştirakından sənədləşmə işi aparılır. 400-dən artıq mülkiyyətçi var. Boru kəmərinin Azərbaycandan keçən hissəsi 400 kilometrdən artıqdır. Bu da 12 rayonun ərazisini əhatə edir. Sonuncu rayon Ağstafadır. Asan xidmətin əməkdaşları deyir ki, 7 gün ərzində 2500-dən artıq sakinə xidmət göstərilib. Növbəti günlərdə də işlər davam ediləcək. Amir İsmayılqızı, Hicran Nəsibova, Orxan Musoğlu, Ağstafa.